Azərbaycan Xalq Cümhuriyyətinin uğurlu addımlarından biri milli ordunun yaradılması olmuşdur. 1917-1918-ci illərdə Erməni təcavüzünün güclənməsi Azərbaycan türklərini fiziki cəhətdən məhv olmaq təhlükəsi ilə üz-üzə qoymuşdur. Yaranmış vəziyyət təcili olaraq bir ordu quruculuğuna başlamaq tələb edirdi. 1918-ci il 26 iyun tarixli fərmanla Azərbaycan milli ordusunun yaradılmasına başlandı. Avqustun 1-də Azərbaycan Xalq Cəfəsinin Hərbi Nazirliyi təsis edildi. İstedadlı general Səməd bəy Meyməndarov dekabrın 25-də hərbi nazir, general-leytenant Əlağa Şkilinski nazir-mərueni təyin etdi. Heydər Əliyev Azərbaycan hakimiyyətinə gəldikdən sonra 1971-ci il iyunun 20-sində Cəmişət Naftçivanski adına ixtisaslaşdırılmış hərbi məktəb təşkil etdi. Dövlət başçımız Azərbaycanlı gənclərin Bakı Ali Birləşmiş Komandanlığı və Bakı Ali Hərbi Dənizlik Məktəblərinə eləcə də SSR-in digər hərbi məktəblərinə güzəştli şərtlərlə qəbul olmasına nail olmuşdur. Azərbaycan Respublikasının prezidenti Heydər Əliyev hərbi təhsil sisteminin daha da inkişaf etdirilməsini təmin etməsi məqsədilə 1999-cu il yanvarın 20-sində Hərbi Akademiyanın yaradılması haqqında fərman imzalamışdır. Azərbaycan Silahlı Qüvvələrinin qurulduğu prosesi davam etdirilir və ordumuz inkişaf təkmilləşmə dövrünü yaşayırdı. Bu ordu işğal olunmuş ərazilərimizi düşməndən azad etməli, ölkəmizin ərazi bütövlüyünü qormalıdır. Tarixi varislik ənənəsinə uyğun olaraq prezident fərmanı ilə Azərbaycan Xalq Cümhuriyyəti dövründə milli ordunun yarandığı 26 iyun günü Azərbaycan Silahlı Qüvvələri günü kimi bayram edilir. Azərbaycan xalqı Azərbaycanın silahlı qüvvələri günü olan 26 iyun hər il qeyd edilir və ediləcəkdir. Biz ordumuzla fəxr edirik.